Konfrans iştirakçıları öncə Şabran şəhər tarix mədəniyyət qoruğu ilə tanış olublar. Qonaqlara Şabranın keçmişi və Xaqani Şirvaninin 1-ci Axistanın əmri ilə həbs olunaraq 1170-ci ildə məhz bu ərazidə yerləşən Şabran qalasının salınması haqda geniş məlumat verilib. Bildirilib ki, şair 7 ay həbsdə qaldıqdan sonra azad edilib və burada məşhur həbsiyə şeirini yazıb. Çıxış edənlər bu tarixin daha dərindən öyrənilməsinin vacibliyini bildiriblər. Ardınca Şabran rayon tarixşünaslıq muzeyinə baxış keçirilib. Daha sonra Xaqani Poeziya evində tədbir iştirakçıları üçün kitab sərgisi nümayiş olunub. Əfsərəddin Xaqaninin yaradıcılığı Azərbaycançılıq təfəkkürünün düşüncəsini inkişaf etdirmək və onu zənginləşdirmək böyük material verir. Və bugün biz Şabrandakı ziyalılarla bir yerdə, Şabran rayon icra hakimiyyəti ilə bir yerdə Azərbaycanın böyük klassiki Əfsərəddin Xaqaniyə həsr olmuş konferans keçməklə həm də onu xalqa, əhaliyə daha yaxın tanıtmış oluruq. Tədbir Şabran rayon icra hakimiyyətinin akt zalında davam etdirilib. Çıxış edənlər böyük Azərbaycan şairi Əfsərəddin Xaqani Şirvaninin yaradıcılığından danışıb. Onlar elmi konfransın Şabranda keçirilməsini bölgələrdə elmin, ədəbiyyatın təbliği istiqamətində mühüm hadisə kimi qiymətləndiriblər. Konfransda Azərbaycan Milli Elmlər Akademiyası Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun əsas nəşrlərindən biri olan Ədəbiyyat Məcmuası jurnalının Xaqani Şirvaniyə həsr olunmuş xüsusi buraxılışının və Xaqani Şirvani Ərəbcə şeirləri filoloji tərcümə kitabının təqdimatı olub. Tədbir iştirakçıları böyük Azərbaycan şairi haqqında müxtəlif məruzələrlə çıxış ediblər. Elmar Əbülfətoğlu, Sayın Məmmədov, Şabran.